Hörmətli izleyiciler, kanala abone olup like etmeyi unutmayın. Aparıcı Vüsali Əlizadənin avtomobil qəzasında dünyasını dəyişən qardaşı Əli Hüseyn Əlizadənin görüntüləri yayılıb. Azadinfo Az-Sirk Az-Istinadən xəbər verir ki, onun fotolarını müğənni Günel Məhərrəmova paylaşıb. O, posta bir qeyddə yazıb. Bu dini mahnını Əli Ələsgərin xatirəsinə oxumuşdu. Nə biləydi ki, indi sənin fotolarınla birgə paylaşacağım. Vaxtsız gedişin hamını ağlattı. Yoxluğuna tək ailən deyil, səni tanıyan hər kəs yandı. Çox çətindir. Bəlkə də bu ağrı acı zamanla az da olsa keçər. Sən vaxtsız gedişinlə ailənin ürəyini dağladın. Bugün ölümündən 7 gün keçir. Allahdan sənə rəhmət diləyirəm, əziz qardaş.